səni salamlayırıq Cavanşir. Biz sənin belə deyə evimizdə qonaq olduq. Biz səni əvvəldən də tanıyırıq, məktəbimizdə olmuşduq. Və məktəbimizdə apardığımız sorğu nəticəsində məlum olmuşdu ki, məktəbin qabaqcıl və istedadlı şagirdlərindən biri sənsən. Və biz sənin idman nailiyyətlərindən də tanış olduq, uğurlarınla, medallarınla, fərq fərmanlarınla, diplomlarınla tanış olduq və həqiqətən də idman sahəsində çox uğurlu şagird olduğunu gördük. İstəyərdim sən də özünü təqdim edəsən, səni izləyən sinif yoldaşların, məktəb yoldaşların da səni yaxından tanısınlar və belə deyək, digər müəllimlər, şagirdlər də səni yaxından tanış olsunlar sənə. Mən Cahangir Cavanşir Nazim oğlu Şirvan şəhər məktəb liseyində 6-cı sinifdə oxuyuram. Ha, çox gözəl. Bəs belə deyək, bu idman uğurlarında idmana olan həvəsin nə vaxtdan başlayıb səndə? 5-ci sinifdə. 5-ci sinifdə. Yarışlarında iştirak edirsən də. Bəs sənin idman müəllimin hansı müəllimdir? Əli Əhmədov. Buradan da Əli müəllimə təşəkkür edirik. Onun üçün ki, belə deyək, uğurlarının nəticəsidir ki, sənin bu qədər nailiyyətlərin, birinciliklərin, diplomların var. Təbii ki, bir daha səni və kamera qarşısında Əli müəllimə nə demək istəyirsən və nə söz vermək istəyirsən kamera qarşısında? O mənə idmandan dərs keçdi və yaxşı dərslər keçdi, mənə yarışlara apardı. Ona görə çox sağ olun. Biz də buradan Əli müəllimə öz minnətdarlığımızı bildiririk. Əli müəllim və onun timsalında olan bütün müəllimlərə çox sağ ol deyirik. Burada sənin Bakı klubu arası yeriyyətmələr arasında boks birinciliyin var. Birinci yeri tutmuşsan təbrik edirik. Şirvan və Bakı boksçular arasında keçirilən yoldaşlıq görüşündə ikinci yeri tutmuşsan təbrik edirik. Burada sonra sənin 31 dekabr Dünya Azərbaycanın həmrəlik gündən sorulmuş boks yarışında birinciliyim var və Mübariz İbrahimovun adından sorulmuş yarışmada birinciliyim var və s. və ilaxır sənin diplomların çoxdur. Bir daha təbrik edirik səni, uğurlarım daha da bol olsun inşallah. Bəs sənin məktəb həyatın necə gedir, dərslərin? Yaxşıdır. Ən çox sevdiyin müəllim hansı müəllimdir? Riyazat, Səkəbir və Azərbaycan. Müəllimlərin adı nədir? Afət müəllim, İbrahim müəllim, Zəki Ufadır. Bəs belə deyək, Cavanşir, hər uşağın həyatında belə deyək, bir özünə ideya seçdiyi, böyüyəndə onu oxşamaq istədiyi bir insandır. Sənin ideyanın kimdə hətta, böyüyəndə kimi oxşamaq istəyirsən? İdman mənimə, öz mənimə oxşamaq. Əli Əhmədov oxşamaq istəyirsən. İnşallah biz də öz redaksiyamız tərəfindən, Çağdaş Dərsi Jurnal tərəfindən, Respublika üzrə məktəb şagirdləri arasında aparılan istedadlı bilik sorğusuna görə Şirvan şəhəri 18 saylı məktəb liseyin Qamancın və nümunəvi şagirdi Cahangirov Cavanşir Nazimoğlu ilin yaxşı şagirdi fərq fərmanı ilə təhsil olursan təbrik edirik, uğurlarım bol olsun inşallah bizim vətənimizin bayrağını həm daima ucalarda dalğalandırasan inşallah olimpiya, dünya çempion olasan və səsin daima yüksəklərdən gəlsin valideynlərinin də hər zaman başının üzrə gəlsən, çox sağ ol. Əvvəla biz səni salamlayırıq Əli, biz sənlə tanış olduq, səni yaxından tanıdıq, biz bir müddət öncə sizin məktəbimizdə olmuşduq. Məktəbimiz öz məktəbini yaxşı və yaxşı oxuyan və istedadlı şagirdlərin siyahısını bizə vermişdi, onların içində sən də varsan, təbrik edirik, bir daha uğurlarım daha da bol olsun inşallah. Biz səni yaxından tanıyırıq, sən də özünü təqdim edir ki, səni izləyən məktəb yoldaşların, sinif yoldaşların və digər şagirdlər, müəllimlər də səni yaxından tanısınlar. Mən Vəlizadə Əli Muxtaroğlu, Şirvan şəhəri 18 sayda tam orta məktəb, mən 7-ci sinif şagirdəm. 7-ci sinif şagirdəm, çox gözəl. Dərslərin necə gedir? Razısan mı dərslərin? Bəli. Çox gözəl. Bəs böyüyəndə hansı peşəni sahib olmaq istəyirsən? Həkim olmaq istəyirsən. Həkimlik peşəsi ən gözəl, ən şərəfli peşələrdən biridir, amma yəqin bilirsən də həkim olmaq üçün belə daha da çox çalışmaq lazımdır və daha da dərslərdə fəal iştirak etmək lazımdır. Hər uşağın, hər şagirdin həyatında iz qoyan bir müəllimi və ya müəlliməsi olur. Bəs sənin həyatında o ən çox sevdiyin müəllim kimdir? İbtidai sinif müəllimi, Xatirə müəllimi. Xatirə müəllimi, çox gözəl. Ən
mən belə deyək, şagirdlərdən əksəriyyəti mənim çox sevdiyim müəllim İbtidai sinif müəllimləsi olur. Çünki bizim əlimizdən tutub ilk dəfə yazı yazmağı öyrədən, bizim hər əziyyətimizi çəkən bizim İbtidai sinif müəllimlərimiz olur. Biz də buradan Xatirə müəllimləyə çox təşəkkür edirik və onun timsalında bütün müəllimlərə çox təşəkkürümüzü bildiririk. Çünki gələcəkdə həkim də olsa, polis də olsa və ya hansı peşənin sahibi olsa, bizim həyatımızda ən çox əziyyət çəkənlərdən biri də bizim müəllimlərimiz olur, valideynlərimiz olur. Bəs məktəbdə ən çox sevdiyin dərslər hansılardır? Əsasən Azərbaycan dili və fizika. Azərbaycan dili və fizika, çox gözəl. Hansısa məktəbdə keçirilən müsabiqələrdə, tədbirlərdə iştirak etmişsən? Bəli, bir dəfə 9 nömrəli imtahan olmuşdu, oraya gitmişəm. Yer tutmuşsan nə zaman? Bəli, ikinci yer. İkinci yer, çox gözəl. Yəni, çox gözəl bir nəticədir. Şirvan üzrə keçirilmişdi, yəni? Hə, bəli, sivrətdə məktəblər arası yarışda ikinci yer tutmaq, məncə, böyük bir göstəricidir. Təbii ki, bir daha sənin. Biz də Çağdaş Təhsil Jurnalı tərəfindən Respublika üzrə məktəb şagirdləri arasında aparılan istedadla bilik sorğusuna görə Şirvan şəhərinin 18 sayılı məktəb lisinin Qavazı və nümunəvi şagirdi Vəlizadə Əli Muxtaroğlu ilin yaxşı şagirdi Fərq Fərmanə təltif olunursa. Buyur, təbrik edirik, uğurlarında adam olsun inşallah. Bəs Əli, sənin bölgəndə həyatdakı idealın kimdir? Kim üçün olmaq istəyir? Atan kimi olmaq istəyir. Çox gözəl, bu çox gözəl bir addımdır. Çünki şagirdin valideynin oxşaması o deməkdir ki, o valideyn onun üçün yəqin belə deyə çox bilirsən də, yəqin ki, valideynlərimiz hər birimizin üzərində böyük əziyyəti var, böyük əməyi var. İnşallah sən də onların başını daima uca saxlayarsan və onların əziyyətini itirmərsən. Bir daha səni təbrik edirik, onların daha da bol olsun. Çox sağ ol. Çox sağ ol. Əvvəla biz səni salamlayırıq, İranya. Bizim növbəti ünvanımız Hüseynallar ailəsi oldu. Biz səni salamlayırıq, biz sənin haqqında məktəbdən anket götürmüşdük, sənin haqqında geniş məlumatımız var. Sizin məktəbdə olarkən bir müddət bundan öncə. Məktəb bizə öz qabancı və nümunəvi şagirdlərini vermişdi, onların arasında sən də varsan. Təbrik edirik, uğurların daha da bol olsun inşallah. Biz səni yaxından tanıyırıq. Sən də özünü təqdim elə, səni izləyən sinif yoldaşların, məktəb yoldaşların, digər müəllimlər və valideynlər də səni yaxından tanısınlar. Salam, mən Hüseynova İranə, Seymur qızıyam. Şirvan şəhəri 18 sayılı tam orta məktəbin 6Z sinifində oxuyuram. Çox gözəl. Bəs böyüyəndə hansı peşən sahibi olmaq istəyirsən? Həkim. Həkim olmaq istəyir. Həkim peşəsi belə deyək. Ən şərəfli və ən gözəl peşələrdən biridir, amma yəqin ki, bilirsən, həkim olmaq üçün daha da çox oxumaq lazımdır və dərslərdə daha da fəal iştirak etmək lazımdır. Hər insanın həyatında iz qoyan bir müəlliməsi olur, ya müəllim olur. Sənin həyatında hansı müəllimin, ya müəllimin, belə deyək, ən çox sənin həyatında belə yeri olan, ən çox sevdiyin müəllim hansıdır? İbtidai müəllimim olur, Sənubər müəllim. Sənubər müəllim. Biz də buradan Sənubər müəllimə salamlayırıq, çox sağolunuzu deyirik. Və Sənubər müəllimin timsalında bütün müəllim kollektivlərə, bütün müəllimlərə çox sağolunuzu deyirik. Çünki, belə deyək, çox şagirdin ən sevdiyi müəllim ibtidai müəllim olur. Ona görə ki, o bizim, belə deyək, ən çox əziyyətimizi çəkən müəllim olur və bizim əlimizdən tutaraq yazmağı bizə öyrədən müəllimdir. Biz də çox sağ ol deyirik bütün müəllimlərə. Bəs ən çox sevdiyin dərs hansı dərsdir məktəbdə? Ən çox sevdiyim dərs Azərbaycan dili. Azərbaycan dili, çox gözəl. Bəs sən məktəbdə, belə deyək, keçirilən tədbirlərdə, müsabiqələrdə iştirak etmişsən deyə görə? Hansı müsabiqələrdə? Müsabiqələrində ən çox iştirak etmişsən. Nailiyyətlərin olub şey müsabiqələrində? Neçənci yer? Üçüncü yerdə tutmuşam. Şirvan şəhəri üzrə. Çox gözəl. Təbrik edirik səni bir arada. Və biz də öz Çağdaş Təhsil Jurnalı tərəfindən Respublika üzrə məktəb şagirdləri arasında aparılan istedad və bilik sorğusuna görə Şirvan şəhəri 18 sayılı məktəb lisinin qabancı və nümunəvi şagirdi Hüseynova İranə Seymur qızı ilin yaxşı şagirdi Fərq Fərmanə təltif olunursa. Buyur, təbrik edirik, uğurların daha da bol olsun. İnşallah böyüyəndə, boya başa çatanda öz qarşına qoyduğun peşəyi yiyələnərsən və millətimizə, dövlətimizə, öz valideynlərinə, öz müəllimlərinə layiqli bir övlad olarsan, bir daha səni təbrik edirik. Çox sağ ol, uğurların bol olsun. Çox sağ ol. Sağ ol.